Bakının qədim ruhunu və min illik sirlərini daşlarında gizlədən Əmircan sir sandığını açdı. Əmircan kəndi neçə milyonçuların dünyaya gəldiyi kənddir. O, Səttar Bəhlulzadə yolu gedir. Fırçası eyni, torpağı eyni. 40 yaşdan sonra hiss elədim ki, kətanla mənim aramda heç nə yoxdur. Bir kətan var, bir mən varam. Gördüyü zinət əşyası onun həyat yolunu dəyişdi. Öyrənmək həvəsinə düşdüm. O üzüyə görə. 1794-cü il Əmircan kəndində dünyaya gələn qüdsi təxəllüsü ilə tanınan o uşaq kim idi? Abbasqulu Başxanımın 2 qız olub. Tuğru xanımın qolundan gələn nəsildir. Həm təmir edir, həm də ata yadigarını qoruyur. Bu maşını hər kəs almır. Ya buna koleksiyoner olmalıdır, ya həvəskar olmalıdır. Köhnə xatirələr, qədim adət-ənənə. Bütün bunlar keçmişi unutmayıb yaşadanların dilindən. Turalın təqdimatında. Bakının elə bir güşəsi varmı ki, hər daşından tarix boylanmasın, hər küçəsi bir dastan olmasın. Lakin bəzi məkanlar var ki, onlar sadəcə keçmişi yaşatmır, həm də zamanı dondurur. Bugün biz sizi Abşeronun ən qədim, ən sirli və ziyalı ocaqlarından birinə, qədim adı ilə desək Xiləyə, bugünkü Əmircan kəndinə aparırıq. Bu dəfə necə deyərlər səsli, küylü, bol söhbətli bir yerə gəlmişəm. Əmircan kəndi və sakinləri adından sizi salamlayıram. Əmircan kəndi neçə milyonçuların dünyaya gəldiyi kənddir. Yəni bərəkətlidir, düşərlidir. Bir də gördünüz elə mən də milyonçu oldum. Anar Hüseynzadə adında rəssam var bu kənddə. Gedirik həm sənətini görməyə, həm də çoxları ilə paylaşmadığı sirlərini oğurlamağa. Hər rəssamın öz dəstxətti var. Heç kəslə paylaşmadığı, sadəcə əsərlərində göstərdi. Mən də elə bunu öyrənmək istəyirəm. Ağlım kəsəndən şəkil çəkirdim, nəsə çəkirdim. Uşaqların hamısı kimi. Yəni, belə deyək də, heç bir uşağa demək olmaz ki, sənin niyə görə şəkil çəkirsən, həvəsinə vaxt yarandı. Adətən uşaqlar həmişə şəkil çəkirlər. İnsan elə qurulub ki, çəkməklə, məsələn, uşaq var ki, danışmır, uşaq var susur, uşaq var insanlardan kənara çəkilir. Amma mən görməmişəm ki, elə bir uşaq olsun, şəkil çəkməsin, nəsə çəkməsin, cızma qara eləsin. Sadəcə o biz böyüdükcə başqa problemlər yaranır, məktəbə gedirik. Biz elə bir individuallığımızdan çıxırıq, müəllimlər bizə nəsə öyrətmək istəyəndə özümüzü unuduruq sanki. Rəssamlar sadəcə həmin uşaqlıqlarını davam elətdirirlər. Yəni ki, yetkin yaşlardan çəkirlər və sonra cəmiyyət bəlkə onlara ad qoyur ki, rəssamsan. Uşaqlıq dövründə çəkilən rəsmləri yəqin ki, insan ömrü boyu təkrarlaya bilmir. Uşaq olanda insan saf olur. Və öz hisslərini utanmadan, çəkinmədən, egodan kənar, başqa təsirlərdən kənar, yəni heç bir məqsəd olmadan öz hisslərini belə deyək, həkk eləyir, ifadə eləmək istəyir. Amma yaş ötdükcə, məsələn, yeniyetməli illərində insan fikirləşir ki, yox, mən yaxşı sərgilərdə iştirak eləməliyəm, mən kimdənsə yaxşı olmalıyam. Akademiyada oxuyursansa 5 almaq məqsədi üçün çəkirsən,
və o rəssam ki, bütün bunlardan tamam təmizlənə bilir dolğun həyatında. Məsələn, mən özümdə hiss elədim ki, 40 yaşdan sonra təmizləndim. 40 yaşdan sonra hiss elədim ki, kətanla mənim aramda heç nə yoxdur. Bir kətan var, bir mən varam. Ondan qabaq, nə bilim, mənim ambisiyalarım ola bilsin olub, qazanc həvəsim olub. Məsələn, iş işləyəndə adətən rəssamlar fikirləşir ki, bunun satışı necə olacaq. Yəni, gənclik illərində bunların hamısı rəssamla kətan arasında rəssamın ifadəsinin səmimi olmağına mane olur həmişə. 40 yaşdan sonra insan təmizlənir, hər halda məndə belə olur. İndi kətanla mənim aramda səmimiyyətdən başqa heç nə yoxdur. Təhsillə, belə deyək, istedadın vəhdəti yəni zəhmət üzərində qurula bilər. Əgər istedad varsa, zəhmət yoxdursa, yəni istedad itib gedəcək. Adətən belə olur, daha çox istedadlı rəssamlar, məsələn, mən 6 yaşından dərnəyə gedmişəm, sonra gimnaziya, akademiyada oxumuşam və çox istedadlı rəssamlar görmüşəm. Sadəcə istedad havayı veriləndə, asan veriləndə dəyəri az olur. Məsələn, onun da belə kiçik texniki izahı var. Məsələn, hansısa bir tapşırıq verilir, istedadlı tələbə onu 1 saata həll eləyir, istedadsız tələbə məsələn 5 saat həll eləyir, bəzən bir neçə günə 10 saata həll eləyir və 10 saat zəhmət ona daha çox şey öyrədir. 1 saatda tez alınanda, yəni zəhmət çəkməyəndə heç vaxt sənin belə deyək, əzələlərin, beynin, düşüncən vərdiş halını almır bu. Və sən xəstələnməlisən. Yəni asan olanda hər bir şeydədir. Biz nəyisə, ayrıca məsələn belə deyək də, nə bilim, kitab oxuyanda ya məsələn video oyunlar oynayanda bir neçə oyundan sonra əl açılır, beyin açılır, öyrəşirsən. Rəssamlıq da elədir. Nə qədər çox işləyirsənsə, yəni belə bir şey deyim sizə. Məsələn mən həmişə kətanın qarşısında duranda fikirləşirəm illər boyu ki, məsələn insanın sevgilisi ola bilər, insanın ailəsi ola bilər, dostu ola bilər, övladı. Məsələn, sən nə xərcləyirsənsə, bəzən onun hamısı qayıtmır sənə. Qayıtmaya bilər, dost səni yaxşı anlamaya bilər, yəni başqa maraqlı ola bilər. Amma kətan elədir ki, nə verirsənsə səni 2 qat qaytarır. Yaradıcılıqda elədir ki, nəyi xərcləyirsənsə ona, o sənə həm prosesdə zövq qaytarır, cəmiyyətdə şan-şöhrət qaytarır və hardasa son məqamda qazanc qaytarır. İstedadlı rəssam nəticədə bilinə bilər. Çünki məsələn o qədər istedadlı rəssamlar olub, insanlar olub hər bir sahədə öz istedadlarını yəni üzə çıxarda bilməyiblərsə, zaman keçəndən sonra heç kim deməyəcək ki, o istedadlıdır. İstedad ancaq məhsulda bilinə bilər. Ad qeyd eləmək ümumiyyətlə istedada heç bir aidiyyəti yoxdur. Hətta o belə deyək, qərb fəlsəfəsinin məhsuludur. Məsələn, şərq fəlsəfəsində miniatürdə heç vaxt imza atmazdılar. Çünki miniatür Allahın gözü ilə baxılmış bir səhnədir. Onun üçün orada zaman dayanıb sanki. Onun üçün orada perspektiva yoxdur. Rənglər perspektivdə rəngin dəyişmir, tonların dəyişmir. Çünki Allahın gözü ilə hamı eynidir. Məsələn, fiqurlar qərb yaradıcılığının incəsənətində perspektiva gedir, uzaqda balacadır, balacalaşırlar. Amma miniatürdə fiqurlar uzaqda da eyni ölçüdədir, yaxında da eyni ölçüdədir. Çünki Allahın gözündə hamı eynidir. Və Allahın gözü ilə çəkilmiş bir təsvirdə rəssam sadəcə vasitəsidir. Orada imza atmaq böyük bir səhv sayılır, qəbahət sayılır.
Amma qərb fəlsəfəsində şəxsiyyət öndə durur. Sən şəxsiyyət nə qədər, indi elə işlər var ki, neçə milyondur. Ola bilməz ki, işin dəyəri o qədər olsun. Şəxsiyyətin mifidir. Şəxsiyyətin tarixçəsidir. Rəssamın həyatı belə olur. Məsələn, Van Gogh əziyyət çəkib, belə. O şəxsiyyətin fonunda əsərin qiyməti qalxır deyə imza atılır. Belə deyək. Əslində orta əsrlərəcən, intibah dövrünəcən qərbdə də imza atmırdılar. Mən 2010-cu illərdən 30 yaşım olanda başa düşdüm ki, mən sifariş eləməyəcəm daha. Çünki sifariş eləyəndə istər-istəməz sənə müştəri öz zövqünü diktə eləyir. Normaldır, kimsə elə işləmək istəyirsə, elə işləyə bilirsə, onun da alqışlar düşür. Çünki hansısa bir sifarişləri həll eləmək lazımdır. Elə mövzular var ki, onlar məhz sifarişlə olmalıdır. Amma mən də hiss elədim ki, yox, bu mənə mane olur. Çünki mən istəyirəm ki, mən kətanın qarşısında, emaxana tam azad olum. Ona görə 2010-cu ildən bu yana sifariş götürməmişəm. Amma sifarişlər necə ola bilər? Kimsə mənim yaradıcılığımı xoşlayır. Məsələn, mənim mövzu deyə bilər ki, filan mövzuda iş istəyirəm, filan ölçüdə iş istəyirəm. Mən də həmişə elə də deyirəm ki, mən zaman deməyəcəm. Hazır olsa, xoşunuza gəlsə, əldə eləyərsiniz, xoşunuza gəlməsə özündə olacaq. Yəni, mən həmişə çalışmışam ki, özüm nəyi istəyirəmsə onu çəkim. Alış məsələsi də belədir ki, məncə hər işin öz ünvanı var. Axırı elə iş var ki, çəkiləndən sonra 1 ay sonra satılır. Elə iş var ki, 10 il sonra satılır. Bəzən 20 il sonra satılır. Axır ki, nə vaxtsa emaxanaya kimsə gəlir, öz işini tapır. Biz istəməliyik ki, övladlarımızı evdə dustaq eləyə saxlayaq. Onlar dünyanı görməlidir. Mənim əsərlərim elə yerlərdədir ki, özüm heç olmamışam. Və dəfələrlə də olub ki, hansısa bir ölkəyə səfər eləyəndə gedib orada işimi görmüşəm. Təsadüfən də hətta olub. Məsələn, bayaq bir tarixçə dediniz, mən Venada sərgim olanda bir kolleksioner mənə evinə qonaq çağırdı. Və öz işlərini göstərəndə mənim də işim çıxdı. Deyəm, bəs mənim işimdə heç bilmirdi. Ona sadəcə o bir Azərbaycanlı dost hədiyyə eləmişdi. Yəni, hansısa bir ölkəyə gedərsən, 2 dəfə gedirsən və öz işini orada səndən qabaq görmək, o da bir öz zövqdür. İlk sərgim Azərbaycanda olub, 2014-cü ildə Mədəniyyət Nazirliyi tərəfindən təşkil olunub, Əsatirlər danışır idi adı. Ondan sonra indiyə kimi 6 sərgim olub, 4-ü Avropada olub, müxtəlif şəhərlərdə, 2-si Bakıda olub. Birincisi, dediyim kimi, Əsatirlər danışır, ikincisi Qazelli Atağızda olub, onun da adı Abşeron nağılıdır. Ümumiyyətlə, Avropada olan sərgilərim də biri Parisdə olub, Strasburqda olub, Lüksemburqda, bir də Venada. Hamısına da Abşeron nağılı olur. Rəssamlıq uzun illərin verdiyi təcrübə ilə ölçülən sənətdir. Bu sənət oxumaqla olmaz. Biraz da istedad olmalıdır. Anar bəyin söhbətləri məncə hamımız üçün maraqlı oldu. Biz də onlar ilə birlikdə sanki sənətə hakim oluruq, öyrənirik. Əmircan elə bir məkandır ki, burada sənətdən, xüsusilə də rənglərin sehrindən qaçmaq qeyri-mümkündür. Böyük fırça ustası Səttar Bəhlulzadəyə ilham verən bu torpaq bugün də rəssamların ən sevimli emalatxanasıdır. Bakının qədim ruhunu və min illik sirlərini daşlarında gizlədən Əmircan sir sandığını açdı. Əmircan kəndi neçə milyonçuların dünyaya gəldiyi kənddir. Gördüyü zinət əşyası onun həyat yolunu dəyişdi. Öyrənmək həvəsinə düşdüm o üzüyə görə.
1794-cü il Əmircan kəndində dünyaya gələn qüdsi təxəllüsü ilə tanınan o uşaq kim idi? Abbasqulu Abbasxanımın 2 qızı olub. Tuğra xanımın qolundan gələn nəsildir. Həm təmir edir, həm də ata yadigarını qoruyur. Bu maşını hər kəs almır. Ya buna koleksiyoner olmalıdır, ya həvəskar olmalıdır. Köhnə xatirələr, qədim adət-ənənə. Bütün bunlar keçmişi unutmayıb yaşadanların dilindən. Turalın təqdimatında. Deyirlər zərin qədrini zərgər bilər. Görək bizim zərgərin zəri nədir? Gedək birlikdə baxaq. Mənim də almaq istədiyim bir iki şey var. Odur ki, vaxt itirmirəm. Bizim zərgərin zəri elə qızıldır. Qızılın üzərindəki hər toxunuş isə zərgərin zərə verdiyi dəyərdir. Ümumiyyətlə bizdə nəsildə ana tərəfdə xırda sənətə meyillik var. Bədii tikmədir, toxumadır, ümumiyyətlə tikmədir. Və bu metalda olan o naxışları mən bədii tikməyə oxşatdım və bədii tikməni metalda tətbiq eləmək kimi gördüm. Yəni, məsələn, burada olan naxışlar, bu əşyada olan naxışlar, mən bunu bədii tikmək, çünki əlimizdən də bədii tikmək ki gəlir, mənim şəxsən özümdə, nəsildə də var. Bədii tikmək ki bacarığımız var və bu metalda olan bədii tikmək məni çox cəzb elədi və bunu öyrənmək qərarına gəldim. Bir dəfə Mərkəzi Univermağda bir üzük gördüm. Onun həvəsinə, o üzüyün həvəsinə şəbəkə üslubunda, o üzük indi də məndədir. Onun həvəsinə mən onu öyrənmək həvəsinə düşdüm. O üzüyə görə. Bu sənət ümumiyyətlə kişi xeylağına xas olan güc tələb eləyir. Bəzən elə bir işlər, iş prosesləri var ki, qadının ona gücü çatmaya da bilər. Yəni kişilərin bu işə meyilli olmağı və yaxud da Azərbaycanda bu işi görməyin səbəbi də o ola bilər. Amma Azərbaycanda, yəni başqa ölkələrdə qadınlar zərgər olurlar, var. Kişilərin texniki tərəfdən işi düzgün görməyə daha uyğundur. Azərbaycanın özünə xas xüsusiyyətlər Azərbaycanın milli naxışlarına uyğunluğu, xalçalardakı kimi, eyniylə xalçalardakı kimi və keçmişdə bir neçə variant üslubda naxışlar işləyirdilərsə, indiki zamanada bu həm müasir dövrə uyğunlaşdırılıb, həm də qədimiliyi saxlanılıb. Bilirsiniz necədir? Milli üsluba üstünlük verənlər daha çox bu üslubdan istifadə edirlər və bu üslub deyim sizə İranda da var, Türkiyədə də var, başqa ölkələrdə, müsəlman da ölkələrində var. Amma Azərbaycanınki onlardan seçilir. Yəni incəliyinə görə, quruluşuna görə, içindəki naxışına görə Azərbaycanın şəbəkə üslubunda olan zərgərlik işləri mütləq ki seçilir. Yəni ən incə, ən gözəl deyim Azərbaycandadır. İtalyan qızılı, Türk qızılı adı ilə dilimizdə var. Bunu dilimizdə asanlaşdırmaq üçün, qarşı tərəfin tezliyi ilə başa düşməyi üçün bu terminlər əmələ gəlib. Amma ki, ona deyirlər metalın əyarı. İstəyir İtaliyada olsun, istəyir Mazambikdə olsun, istəyir Azərbaycanda olsun, 750 əyarlı qızıl elə 750 əyarlı qızıldır. 583 əyarlı qızılı Sovet dönəmində daha çox istifadə edirdilər. SSR dövlətləri, respublikaları, amma digər ölkələrdə 585 daha çox istifadə olunub. Ona görə də onun adı qalmışdı Türk qızılı. Yəni bu əyardan asılıdır. İstəyir burada olsun, istəyir Afrikada olsun, istəyir harda olur olsun, onun metalın əyarı 583, 85, 750 və ilə axırı olur. Bu əyarla ölçülən bir meyardır. Bizim Azərbaycan toylarında hədiyyəni pul şəklində hədiyyə eləyirlər. Amma türklərdə qızıl şəklində hədiyyə eləyirlər. Onlar pul salmır toya, qızıl verir.
Yəni onu ilə bağlıdır. Həm də ki, nə üçün qədimidə Azərbaycanda da elə idi. Yəni yeni ailə quran cütlüklərə yenə deyirəm, kapital kimi bunu yığım necə deyim sizə, elə bir ki, dar günü üçün olan bir yığımdır bu. Yəni Azərbaycanda da var idi bu. Yəni keçmişdə Azərbaycanlılar qadınları kəmər də taxırdı, sinəbənd də taxırdı. Yəni başlarına o baş üstündə o əşya da taxılırdı. Yəni o olmasın bu olsun filmindəki o gəlinin başında olan və yaxud da ki bütün sifətini bu tərəfdən o tərəfə qədər olan zinət əşyalarını biz görürük insanların üzərində. Kəmərdən tutmuş. Hətta indi o kəmərləri istifadə eləmirlər. Hələ dəbə minməyib. Yəni Dağıstan tərəfdə o dəbdədir, amma Azərbaycanda hələ dəbə minməyib. Halbuki Azərbaycanda kəmərlər taxırdılar. Qızılın əyarının miqdarı nə qədər yüksək olursa, onun qiyməti də yüksək olur. Yəni 750 əyarlı qızıl 583-85 əyarlı qızıldan qiyməti yüksəkdir. Onun tərkibində olan qızılın miqdarından asılıdır. Bu iş Azərbaycanda kişi xeylaqlarına çox meyl var idi. Mən bu işi görəndə məndən də qabaq qadınlar olub, amma şəbəkəçi yox. Yəni montirovka işində olan qadınlar olub. Və Sovet hökumətinin dağılmağı ilə əlaqədar idi, bilmirəm nə ilə əlaqədar idisə, yəni zərgərlik biraz işi səngidi. Sonradan mən bu işə həvəs göstərdim. Mən bu işə hobbi kimi başlamışam. Yəni sənət kimi yox. Özüm üçün hobbi kimi öyrənmək üçün. Bu iş insanın daxilindən gəlmirsə, o bacarıq içindən gəlmirsə, onu deyək Allah vergisi. O insanın daxilindən gəlmirsə, bunun texniki tərəfini öyrənmək olar. Amma içindən gəlməyən bir işi texniki tərəfini bilsən belə, o iş sənlik deyil. – 2012-ci ildə Amerikada, Texasda yenə də böyük türk soyunu təşkil etdiyi festival idi. Yəni ki, Turan ölkələrinin festivalı idi. Çox gözəl də keçdi, çox gözəl keçdi. Orada da biz iştirak elədik. Hətta mənim əşyalarımdan Texasın merinin yoldaşı götürdü, özünə əldə elədi. Fransada Azərbaycan günləri keçirilib Paris şəhərində. Yəni orada biz təqdim elədik Azərbaycanı. Ümumiyyətlə Azərbaycanın əl sənəti işləri hər hansı bir ölkədə olursa olsun, digər ölkələrdən mütləq ki seçilir. Mütləq seçilir. Çünki Azərbaycan talant ölkəsidir. Hər bir iş Azərbaycanlıların əlindən gəlir həqiqətən də. Yəni seçilir. Yəni bunu inkişaf elətdirmək lazımdır, yəni batmağa qoymaq lazımdır. Sərgilərin birində, yəni bir Azərbaycanda olub o, bir tamaşaçı baxıb və gedib. Gedəndən sonra gedib öz tanışı zərgərini gətirib. Və mənim də xəbərim yox və həmən zərgər də gəlib mənim işlərimə baxandan sonra məni ilə elə bir mübahisəyə girir ki, bu işləri sən görməmsən. Mübahisə eləyir, mən də baxıram bunu sakit-sakit ki, necə yəni mən görməmişəm, axı mənim özəl işlərimdir bu. Yox, deyir, bunu sən eləməmsən, bilmədim, o yanındakı yoldaşa özünü göstərirdi ki, yəni ki, ondan başqa bir zərgər yoxdur. Başa düşə bilmədim. Onun mübahisəsi indiyə qədər mənim içimdə qalıb. O belə əməli başlı dava eləyirdi mənə. Hər şeyin öz ölçüsü var da. Məsəl üçün bunun qalınlığı var və bunun qalınlığı var. Hər bir şeyin ölçü ilə qalınlığı olmalıdır. Və bu məndən soruşur ki, bunun içinin qalınlığı 3-dür, 4-dür. Mən də baxıram onun üzünə ki, axı onun içinin qalınlığı 3 ilə 4 ilə ölçülə bilən şeydir. O 22 ilə 26 ilə ölçülə bilən şeydir. Mən də baxıram 3-4 yox, 22-dir bu, ya yaxud da ki 26-dır. Və bu da bilir, anlayanda ki mən bunu bilirəm və yaxud da ki öz əl işimdir. Başa mənim əməli başlı dava elədi. Sərf eləmədi mənim bilməyim və yaxud da bu işləri mənim görməyim. Nə üçün sərf eləmədi anlamadım, indiyə qədər qalıb ürəyimdə və ona acı söz də demədim, o da qalıb ürəyimdə.
Xarici gedəndə, məsəl üçün İranda keçirilən festivalda orada yarış idi və mükafatlandırılırdı və orada keçirilən yarışda böyük mükafat idi. Yerlər vardı, birinci, ikinci, üçüncü yerlər idi. Mən orada ikinci yer tutdum. İşin çətinliyinə görə, işin görülmə səliqəliyinə görə və hal-hazırda da onlar mükafat verdikdə o işi özlərində saxladılar. Hal-hazırda o iş İranda muzeydədir. Abbasqulu Ağa Bakıxanov ölkə tarixinə adını yazdıran şəxsiyyətdir. Yenə axtardım, yenə tapdım. Arada gərək özümü də düşünüm. Mən ümumiyyətlə özümdə bir şey kəşf elədim. Mən dinləməyi sevirəm. Ancaq baxmayaraq ki, danışmaq mənim işimdir. Elmir xanım, neçənci ildən bu evdə yaşamısınız? Mən bu evdə 72-ci ildən, 1972-ci ildən yaşayıram. Bu ev 7 əsrdir. Alt hissəsi 7 əsrdə tikilib. Sonraları yuxarı hissəsi tikilib. Xanlıqların vaxtında yuxarı hissə tikilib. Alt hissə Əmir Nizaməddinin mülkü olur. Sonra da onun yanında məscid tikilib. O Əmir Nizaməddini o vaxt dövrdə olan Şirvanşah onu bura Əmir Həc təyin edib. O vaxtlar 7-ci əsrdə Məkkəyə getməkdən ötürü bütün dairələrdən, Abşeron ətrafından əhali, həccə gedən adamlar gəlib buradan yola düşürdülər. Əmir Hac onları həccə aparırdı. Qaydanda da Hacıqabul deyilən rayonda, Hacıqabulda bunlar vidalaşıb, görüşüb, hər kəsən öz məkanına gedirdi. Həccə buradan yola düşüb, gedib gəlirdilər kanunlar vasitəsilə. Sonralar da Bakı xanlıqları, 1-ci Mirzə Məhəmməd xan Bakı xanlığının əsasını qoyub, o vaxtdan 1-ci Mirzə Məhəmməd xan, sonra oğlu Məlik Məhəmməd xan idarə edib xanlığı, ondan sonra 2-ci Mirzə Məhəmməd xan Abbasqulu Ağa Bakıxanovun atası. Onlardan 3 nəfəri də o müqəddəs torpaqlarda babası, atası, ulu babaları da deməli müqəddəs məkanlarda rəhmətə gediblər. Həcc vaxtında. Abbasqulu Ağa gedir Məkkə ziyarətinə. O da əlini qaldırıb göylərə, Allahdan rica edir ki, mənə də bu müqəddəs torpaqlarında canım oldu. Burada ölmək istəyirəm. Elə onun dediyi kimi, arzusu kimi də hadisə baş verir. Qayıdan vaxtı Vadi Fatimə deyilən yerdə vəfat edir. Yolda. 1972-ci ildə siz bu evə köçəndə necə baş verdi ki, siz bu evə köçdünüz? 72-ci ildə deyirsiniz köçmüsünüz. Necə baş verdi ki, siz bura köçdünüz? Mən bura gəlin gəlmişəm. Gəlin gəlmişsiniz. Mən deməli Abbasqulu Ağa Bakıxanovun 2 qızı olub. Tuğrul xanımın qolundan gələn nəsildənəm. Bəzi insanlar doğulduqları coğrafiyanın taleyini yazırlar. 1794-cü ildə məhz bu kənddə qədim xilədə dünyaya göz açan Abbasqulu Ağa şərq poeziyasında və elmində qüdsi təxəllüsü ilə müqəddəs bir iz qoydu. O qələmini sadəcə kağıza deyil, xalqın yaddaşına köçürdü. Bugün bir daha şahid olduq ki, zaman keçsə də bəzi məkanların ruhu və gələcəyə ötürdüyü mesaj heç vaxt dəyişmir. Çünki Əmircan sadəcə tarixin qorunduğu yer deyil, tarixin özüdür. Zaman sürətlə axıb keçir, texnologiya dəyişir, lakin bəzi dəyərlər var ki, illər keçdikcə daha da qiymətli olur. Məsələn, küçələrdən keçəndə hər kəsin heyranlıqla baxdığı, keçmişin zərif dizaynını və xarakterini daşıyan bu retro avtomobillər kimi.
Görəsən, illərin tozunu üzərindən atmış bu nadir incilərin hansı hekayələri var? Gəlin, həm bu maşınların bərpa prosesinə nəzər salaq, həm də bu sevginin pərdə arxasına boylanaq. Bəziləri üçün sadəcə bir hobbi, bəziləri üçün isə ömürlük bir sevda. Retro avtomobilləri qorumaq həm də maddi və mənəvi fədakarlıq tələb edən bir mədəniyyətdir. Ölkəmizdə bu mədəniyyəti yaşadan, unudulmuş və sıradan çıxmış maşınları yenidən sənət əsərə çevirən peşəkar usta bizim üçün incəlikləri danışır. Gözümü açandan elə, yəni həyətimizdə belə maşınlar remont olunub, yığılıb, düzəlib, təmir olunub. Yəni mənə də oradan bir həvəs gəlib. Mən də indi bu işi davam elətdirirəm. Ən çox babam Moskvich olub, atamın vaxtında olmayıb, babamın vaxtında Moskvichlər olub. Mən hətta uşaq idim. Onlar o qarajda remont eləyirdi. Mən də gedib dururdum yanında və eləsinə həvəslə bir həvəs yarandı. İlk dəfə yığdığım maşın Moskvich olub o da. O da bizim yaxın bir dostumuzdadır. Moskvich 412 olub. 412 olub, 76-cı il modeli olub. İlk dəfə Moskvich onu aldım. Sonra bəzi səbəblərə görə onun sahtəsi oldum. Ən çox sürətlər korobkasında problem yaranır. Çünki o vaxtı şəhərimizdə maşın bu qədər sıxlıq olmadığına görə, yəni sürətlər korobkasında daha çox problem yaranır bizdə. Bir də zapças baxımından daha çox çətinlik çəkirik. Çünki istehsal olunmur. İstehsal vaxtı bitib, müddəti bitib. Yəni, bu da bir hobbidir. Sürücülük vəsiqəsinin alından idarə edirəm maşını. Ondan da qabaq indi həyətdə, məhəllədə, zatda, yüngülvarı. Sevdiyim maşın Moskvich olduğuna görə bunun kolleksiyasını istəyərdim ki, bütün modellərindən olsun. Kolleksiyasını yığım. Bir kolleksioner kimi. Həm ustası, həm də kolleksioner kimi. İnşallah o da yaxın günlərdə. Benzin sərfiyyatı şəhər içi bu maşınlar 12-13 litr, 100 kilometr 12-13 litr yandırır, istifadə edir. Əsas gövdəsidir, sağlam olmalıdır. Olub mühərrik olub ki, almışıq, mühərrik olub ki, almışıq maşını, bir müddətdən sonra mühərrik problemlər yaranır mühərrikdə. Onu da aradan qaldırmışıq. Bu maşınların satışı düzdür, biraz bazarı ağır bazar olduğu üçün, yəni bu maşını hər kəs almır. Ya buna kolleksioner olmalıdır, ya həvəskar olmalıdır. Satışı da ki, bayaq bir sual verdiniz ki, qiymət barəsində. Qiymətlər də ki, yəni modellərə görə dəyişir. Hal-hazırda bu model 408-in, Moskvich 408 modelidir. El arasında 4 fara deyirlər, qabağı 4 fara. Bu modeldən Bakıda 5-6 ədəd olar. Qiymət baxımındansa qiymət dəyişilir. 10.000 dollardan başlayır, yuxarı qalxır. Gövdəsinə görə, vəziyyətinə görə. Ən bahalı olub 15.000 dollar olub, 20.000 dollar olub, 10.000 manat olub. Yəni bu cür dəyişilir. Bu yaxınlarda Şuşa səfərimiz oldu. Qrupumuzla Şuşaya getmişdik. Şuşaya gedəndə heç bir problem yaratmadı. Heç bir problem yaratmadı. Düzdür, sürətimiz maksimal sürət saatda 80 km idi. Ona görə bəlkə biraz 500 idi, bəlkə problemlər yaradardı. Çünki bu maşınlar incitməyi xoşlamır. Yəni bu maşınlarla incə rəftar eləmək lazımdır. Sərgidə bizdə qrup, biz öz aramızda sərgilər eləyirik. Orada ancaq Sovet istehsalı olan maşınlardır. Vaz 2101-dir, 03-dir, 06-sıdır, Moskvichlərdir. Bir çox maşınlardır. Bir çox dövlət sərgilərində iştirak edirik. Yəni qeydiyyatdan keçirik. Maşınımız əgər qəbul edərlərsə biz canla başla iştirak edirik. Bir çox xeyir işlərdə iştirak edirik, toylarda, nişanlarda. Düzdür, bizdə Moskvichlər gəlin maşını olmur, daha çox gəlin maşınlarına üstünlük verirlər Qaz 24, Qaz 21 markalı avtomobillərə. O da bizim qrupumuzda var. Yəni müraciət eləyirlər. Biz də canla başla iştirak edirik. Ödəniş cürəbəcürdür, şəhid ailələri, ehtiyacı olan insanlara biz təmənnasız gedirik. Ən başda da şəhid ailələrinə təmənnasız gedirəm mən. Normalda da cürəbəcür qiymətlərdir, 100 manat var. 200 manat var, 150 manat var. Məsafəyə görə dəyişilir.
Damara baxıb qan almalıq dünyadakı məsafəyə görə qiymət dəyişir və bizim yanacaq sərfiyyatımız, zadımız, vaxt itkisi. Ona görə biz onları hamısını hesablayırıq, bir normal qiymət deyirik. Çox insanlar bizə müraciət edir ki, bəs retro maşınları restavrasiya eləmək istəyirik. Babamdan qalıb, atamdan, atasından, ya babalarından yadigar qalanlar var. Biz çox adamlara köməklik edirik, zapças baxımından. Bərpa işlərini özüm məşğul oluram. Yəni bir çox işlərini özümüz. Yəni köməkli istəyənlərə kömək edirik. Hal-hazırda düzəltdiyim bu təmir elədiyim maşın hardasa 1-2 il arası zavod istehsalı olaraq yıllarca. Zapças baxımından çox çətinliklərimiz olur, tapılmır, vaxt itkisi o gedir. Sifariş edirik, gətiririk digər ölkələrdən. Zamanın tozlu səhifələrindən boylanan retro avtomobillərin hekayəsi ilə Əmircan səyahətimizin son dayanacağına gəldik. Bugün addımladığımız bu qədim kənd bizə sübut elədi ki, keçmişə sahib çıxmaq həm də gələcəyi inşa etməkdir. Bakıxanovun elmindən sənətkarın fırçasına, oradan isə tarixin canlı şahidi olan bu maşınlara qədər. Əmircan kəndi haqqında bu həftəlik bu qədər. Ardı isə gələn həftə olacaq. Havalar biraz isti keçir və düzü biraz mən də yorulmuşam. Amma qətiyyən şikayət eləmirəm. Əmircan yenə bizi gözləyir. Hiss eləyirəm ki, mənə bir daha gəl deyir. Çünki hələ söhbətimiz bitməyib.